Hayvanatta da vardı. Rusya'da da bir vardı biri ne bileyim Nikolay Podgornin falan diye o falan biri de prezidenti. Boyalı boş şeydi bunlar. Burada. Bu prezidentlerdi, bu aşağıda bunlar hiçbiri bir çare değil. Kararı verir ağa. Kararı verir ağa ve onun evi. Orada oturanlar, Ne ora. için mesela indi verdi o kararı? İndi ne Ne verici için? Bak ne ha, değişmişti? mesele budur ki hala biz Regionda ne diye şimdi değişti? mesela özleri öldürür. Mənim fikrimcə. Ay İsrail duracaq rəisini öldürür, əsla əbəda. Elə şey nə lazımdır axı Ama rəisə? gerginleşir ya vəziyet. Yox, Yaxın Şərqdə vəziyet yox. gergin Yox, idi. onun için demək ki, rəisinin olub olmaması heç şey zad eləmir. İndi düzdür, bu günləri bəzi siyasətçilər, yəni keçmiş bu nə deyir sizi, Obama adını nə deyirsən, Trump'ın muavini çıxıb deyir ki, Pence, deyir ki, zası, o termin cümlədə o qədər işlənim ki, dayı xabı yedirdi, deyir ki, zası, rəisiz dünya əminamandı. Elə deyil, rəisi bir çare deyil axı. Nə əminamı, haranın fərmanını verə biləcəkdi, haranın işini görə biləcəkdi. Xamenei diyordu, onun ətrafında o belə, o dərin dövlət yox, açıq dövlət, fəqih üsul idarəsidir. Heç kəs də istəmir qəbul eləyə, aynən gizlidir, filan, elə söhbət yoxdur. Qərarı o verir. Hər kəs də gedir. Demək ki, istər Putindən tutmuş, da hər kəs elə Sayın Erdoğan da gedəndə birbaşa aparırlar Xamenei'nin görüşünə. Deyirsən ki, bu kim deyə bəzi vaxtda ədəbi yarışanda pozur, protokol da pozur, ağzına gələndə danışır. Deyirsən, sən kimsən? Belə deyir. Mən demək ki, məsuliyyət daşımırsan. Ona görə də başqa formada İran adlanan yerdə. Amma məsələ budur ki, xanım, rəisinin olub olmaması İran adlanan yerdə bu rejimin dağılmasına heç bir daxili yoxdur. O dağılacaq. Nə qədər 10 dənə rəisilər, nə qədər rəisilər kimin bunlardan demək ki, qalıb atıblar kənara ya qaçaq salıb ya öldürüblər. Heç bir dəyişiklik olmayıb. Daxili yoxdur. Külli İran adlanan yer o Təbrizdə və demək ki, Qumda, sonra Tehranda, sonra Məşəddə bu tiyatronu ki çıxardacaqlar. Necə ki o cinayətkar Qasım Süleymani demək ki, kabab elədilər, kotlet elədi Amerikonu. O birinci dəfə gördünüz ki, bastılar bir-birini ayaqladılar. Nə qədər adam, yüzlərcə adam orada öldülər. Və bu sənədə, bax bu dəfə də yenə gəldilər orada, ayrı Qasimiyyə nəmlə tuturuq. Getdi orada o partlayışlarda görürüz, nə qədər adam öldü. Qasiminin nə xeyri vardı o Şirmandakı o bədbaxlara ki, belə adam hələ bunun ölüsündən sonra. Hamı da indi İran adlanan yerdə hamı ələ salır, nifrət edir. Onun hər yanında şəkli var, cırıb atırlar. Məsələ budur ki, baxın İran adlanan yerdə, mən onu gözümlə görmüşəm xanım. İran adlanan yerdə inqilaba yalan olmasın ki, belə az sayda günlər qalırdı. Lapdan lapa Məhəmməd Rıza çağırdı adamları o futbol meydanına. Ha, 100 min nəfər orada çığırırdılar ki, Cavid, Şah. Biz de şu inqilabın iştirakçısıydı. Adam dedi, ya belə olmaz, belə olar. Ha. Bura görür, ürəkdən Cavid Şah çıxır özünə, titreyir Tehran. Heç bir yalan olmasın, bir ay çəkmədi, 2 həftə Kökü çəkmədi. yoxdu Get, da. Kənardan bir layihə şəklində idarə mən Tehranda demək ki, dayanmışam Tehranın mərkəzində. İndi İnqilab Meydanı deyirlər, onda 24 isvəndir. Dəymişəm orada, bir də şahçılar gəlir, bayraqlar, özü də oynayırlar filan filan. Ya saçınız şah, qoşun kimin gəlirlər. Şapur Bəxtiyarda şah qoyub yerinə, çəkilin gəlir. Sabah belə adam, 10 minlərcə adam toz oldu. Ama bunlar hara gəlir, ölmədilər ki. Belə də olur. Demək ki, ölkələr, dövlətlər təhlükəyə düşəndə, özünün axırını görəndə, özlərinin içində bilirlər ki, sonu da bu. Eləyə bilmirlər, bacara da bilmirlər. Olmur da. Yəni, İran adlanan yerdə olmur. O Nə Lenin da... müqəddəs bir sözü var, Bəli, deyir ki, üsyanlar nə vaxt başlayır, inqilablar nə bəli. vaxt olur. Deyir, yuxarılar əvvəlki Təmkin kimi etmir. idarə eləyə bilməyəndə aşağılar da əvvəlki kimi idarə olunmaq istəyən, Təmkin, biz təmkin. yaşamaq Biz elə istəmirik. bunu normal deyir. Və Təmkin etmək, təmkin etmirlər millətlər də, insanlar bəli, da. Bu etirazları Özdə bir nə müddət cürdür? çıxır. Burada söhbət bir sinifdən getmir. Söhbət bir etnikdən getmir. Söhbət ay balaca fəhlə sinifi, həkimlərdən filan. Həkimlər hamısı qaçır. 10 minlərcə var. Tibb bacıları qaçır ya özünü öldürür. Başını Tibb salladı. bacısı ya qaçır ya özünü öldürür. Və yaxud demək ki, qadınlarla və hər ilə bir türlü başqa inancda olanlarla bunun vahabisi var, bunun filanı var, hamısı ilə. Və amma bir şey də bunun başında durub. Ən böyük bunların qorxusu şey demək ki, niyə deyirsən ki, axı bunun çox adam çıxıb belə, a bunların bizimlə nə işi var, cümhuriyyətdə olan, Azərbaycanda cümhuriyyətdə. Deyirsən, elə deyir. O bilir ki, məsələ, milli məsələ, başqa millətlərin məsələsi o qədər genişdir ki, burada bu günlərdə təəssüflər olsun ki, mən sizə söyləyeyim.
Bir dənə çıxıblar, ortaya atılırlar ki və çalışırlar ki, etkiləsinlər Azərbaycan Cumhuriyyətində, Türkiyədə, çalışsınlar ki, demək ki, həm iqtidari müxalifətində, həm demək ziyalıların içində ki, belə eləsinlər ki, yəni Azərbaycanın güneyində cəmaati belə danışıqlarına olmaz bu işi, siz də elə qulaq asın, bu rejimin ələ keçinin, fars demək ki, inşallah, inşallah bu dəfə oğlan doğacaq. Bağışlayarsan, yəni belədir bu. Yox, ümumiyyətlə, bir məqama da toxunmaq istəyirəm, Əjdər bəy. Baxın, axırıncı görüşdə, Prezident İlham Əliyevlə axırıncı görüşdə çox maraqlı bir ifadə işlədibdir rəisi ki, ola bilsin ki, bəziləri bizim bu görüşlərimizi və birgə uğurlarımızı bəyənməsinlər. Məsələn, bəziləri deyəndə kimi nəzərdə tuturur, təxminən? Bilə, bəllidir kimi nəzərdə tuturur. Bəzər kimdir? Kimdir Azərbaycan dövlətinə demək ki? Azərbaycan dövlətinə bu zadın yəni, bir... Yəni, mən deyiləm, amma bəziləri kimdir? Yox, məsələ budur ki, siz də demək ki, bir konuya toxundunuz ki, Azərbaycanda da hələ də bu millət, bu azərbaycanlılar hələ də özünü o cür ki, istəyir, ifadə edə bilmir. Yəni, bir şeyləri oturdublar bu respublikada, amandır, o sözə desən iqtidar oldu. Bu söz dedim müxalifət oldu. Bəli. Bu söz dedim filan deyirsən, bunlar nə deyək? Fikrin deyil də, terörist deyir. Adam öldürmür, terörist deyir, vətəndaş deyir, filan deyir. Və çıxır deyir ki, indi necə, siz demişlər, necə siz deyirsiniz, bir dənə staj gətirirsiniz prezidentdən. Deyirsiniz ki, Prezident İlham Əliyev deyir ki, dəfələrlə xəbərdarlıq edib. Yəni, və bu günləri misal deyirəm də çox belə bəsit bir dənə bənzat deyirəm. Niyə demək ki, bizim? Mən dəfələrlə bazı televizyonlarda çıxış eləmişəm, deyirəm, cənab prezident, bu yollar bağlandı, qaray oğlanlar, bu yollar bağlandı, bizim əlaqəmiz güneylə kəsildi, Sovet dövlətindən də pis oldu, Sovetdə deyirdilər ki, doğuşan da keçə bilməz bizim sərhədlər. İndi deyir ki, bizdən ki, ondan sonra dövlət də qayıdıb deyə bilirsən, nə deyir səbəbləri, onlardandır, biz niyə sərhədlər, odur ki, gətirir silahı, gətirir, teröristi göndərir, narkotikanı göndərir və bizim demək ki, topraqlarımıza... Bütün dövlətlərin sərhədləri var da, yəni. Amma bak, sərhədlər açıqdır. Yəni, mən sərhədimi dövlət olaraq siz, mühafizə edə bilərəm də, qoruya bilərəm. Yox, məsələ vardır ki, qoruya bilərəm, əlan bizim demək ki... Buradan, şimaldan çox üzr istəyirəm. Şimaldan, Gürcistanla, bizim bəli. Borçalı ilə ümumiyyətlə bəli. Əlaqələrimiz bəli. Kəsilib, düzdür mü? Bəli. Və bu tərəfdən də Cənubi Azərbaycanla əlaqələr siz baxın, görün, buyurun indi, o demək ki, sizin işinizdəyir ki, yəni siz də bir türlü jurnalistdir, millət vəkilidir, siyasətçilərdir. Buyursunlar Azərbaycanda, Milli Məclisdə soruşsunlar. Açıqlıq olsun da demək ki. İndi prezident, indi prezident imav işarə ilə deyir. Ondan biz baxanda deyir ki, məsələ budur ki, burada Azərbaycan dövləti keçən mən də hiç razı deyirəm ki, bağlansın demək ki, mənim öz qardaşlarım və demək ki, Azərbaycan güney, həmin bütün Azərbaycan deyir filan. Amma məsələ baxanda bu günləri qaradan bağladı hə. Amma ki, nə də görürsən, Tehran rejiminin casusları, silahlı tiryəki gətirənlər ton-ton silahla gəlirlər özlə. Silahla gəlir, hər iki həftədən bir, hər iki gündən bir toqquşmalar da gedir və casusları ilə. Azərbaycanda gör nə günə qalıb ki, bu günkü gündə gəlişmiş 21 əsrdə, demək ki, Fransaya toxunmaq olar. Fransanın casusları burada tutulur. Hər özə desən də burada gör nə xəbərdir ki, və bu dövlət də özünü qorumaq zorundadır. Yəni, ya, Azərbaycan dövləti, mən demirəm, mən gəlib demək, iqtidarı müdafiə eləmirəm ki, deyəm ki, yox, elə ya eləmə, mənim deyər. Amma deyirsən ki, bugünkü gündə bir dövlət istəyər ki, vətəndaşları bir yerdən həm keçinsin, həm bir rahatlıq gəlsin. Gedirlər də, misal da bizim bünləri Naxçıvandan deyək ki, ya demək ki, Lənkəran zonasından deyək ki, ya demək ki, Biləsuvardan, hər danda. Yəni, cəmaat gedir alışverişə, gedir, gəlir, bir tikə mal aparır, bir tikə gətirir, normal qayda qararında gümrüklər də vardır. Deyirsən ki, mən nə oldu ya, niyə dövlət özünün zərəlinə iş deyirmiyiz? Deyir ki, burada demək ki, müxalif adamlar artsın. Yox, elə deyir, hətmən bir sirri var. Deyirsən ki, onda bunu buyursunlar. Buyursunlar xanım, Məlahat xanım, buyursunlar, o da məclisdə. Məclisdə prezident də gəlir ora, ondan dövlət də baş nasir də gəlir. Sorusunlar açıq medianda çağırsınlar da. Burada gizli bir şey yoxdur. Amma gəlib bir yerə çatıb ki, zat həddindən keçəndə, onda prezident də çıxıb deyir ki, yəni xəbərdarlıq edirəm ki, o diplomatik, siz bilirsiniz ki, bu rəisi ilə və ruhani ilə bəzi görüşlərdə neçə dəfə Azərbaycan prezidenti onlarla demək ki, elə doğrudan da söz atışması da olubdur. Yadırızda da o mətbuatda da getdi. Deyirsən ki, nəyə görə deyirsən, bəli, bu məsələlər var. Amma hər halda bu günləri rəisinin bu əhvalatı, bu demək ki, ölüm məsələsi, bunun hələ
Bu gələn günlər içində, gələn həftələr içində diqqətlə baxacaqsınız, görəcəksiniz nələr çıxır bu işin içindən. Nə nələrsə siz bayaq söylədiniz, dedi ki, deyirlər hadi məsələn də Vortaryotu dəyişiblər, nəyi dəyişiblər. Söhbət odur ki, bizdən amma ən önəmli, bəli. Məsələn deyirlər ki, vurulan zaman bir dənə insanın qaçdığını görüblər həmin hər şey harada kənara. Deməli o ərazidə. Haracı, Vərziqanda, Təviz adında o kətdə. Vurulanda güya ki kimisə bir nəfər şəxsin harası. Mən biraz qərbəmə gəldi, çünki bu texnologiyanı bilən adamlar bilir ki, orada kimisə gəzməyinin əhəmiyyəti yoxdur. Bir cip vasitəsi ilə bunu həyata keçirmək mümkündür. Yəni dünya da dəyişib, texnologiya da dəyişib. Amma fakt olan odur ki, nə üçün bu iki helikopter yoxa çıxıb? O çıxıb şey, ondan sonra da... Bu faktdır, yəni o qədər böyük faktdır ki... Versiyaları ortaya atırlar. İndi mən burada otururum, biz fantaziler eləyib, sizə də deyib, siz orada televizyondan da yayılacaqdır. Sənə qardaşı, bunlar versiyalardır, sənin qafandan çıxanlardır. Orada, o saatlarda, bu adı, baxırsa, yəni şəkillər var da, bizim demək ki, indi özlərindən bir dənə böyük dərd eləyiblər ki, Türkiyədən Akıncı gəldi, demək ki, o birinci tapdıyor oradan filan, onunla böyük dərd eləyiblər. Sevinmək yerinə dərd eləyiblər, amma. Açıqlama verdilər ki, bunu bizim şahidlər İndi başlayıblar, daraşıblar Türkiyənin canına, onun o şəkilləri verir bizə, yəni bizim demək ki, topraqlar onu çəkir. Yəni, Portalyo gəlib ora, Bərziqanda, Meşəlikdir, özdə duman, yuxarıda ki, demək ki, soğuk hələ çıxardırlar, aynən donan filan. Burada özlərinin və bu Tehran rejiminin bu tədqiqatı yığıb aparırlar da, indi dəmir dömiri filanı. Hələ də demək ki, bəlli deyir ki, bu rəisi bütövlükdə yanıbdır. O üç dənə dəriyə düşüblər, üçü dəriyə düşüblərlər. O dəriyə düşənlər kimdir? Orada olan o inqilab qvardiyasından olanlar var, bu dörd nəfərdən kənar orada adamlar da var. Yəni, o qədər mürəkkəb şeyləri var, amma Tehran rejimi istəyir rəisinin ölüsünü kaso eləyə, hər kəsin istədi ondan başına vurur. Bax, görürsən rəisi, deyirsən, dur, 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 Akıncı gələnəcək, Akıncı gələndə. Abi, deyəsən, Ulaşdırma Bakanı, Yalancı Bakanı Türkiyədə bugünlər pres konferansı vardı. Yəni, Akıncı gələndə, qaydandan sonra veribdir o bilgilər ki, toplayıb Akıncı, verib Türkiyəyə ki, yəni, Vortalyo da düşübdir, orada diri adam qalmayıb, deyibdir, veribdir o zatlar, güclüdür. Hələ, hamısını demirlər, dəhsə deyirlər ki, istilici nəmlə Azərbaycan noxdan yox, çox şeyləri yığıb verib. Sözüm onda yox. Və orada diri adamda qalmayıb. Tehran rejimi də bunu bilirdi. Xameneyi o məsələdən bir neçə saat qaba çıxış edirdi. Xameneyin çıxışına baxanda bir cümlə işlədir orada. Hələ saat yoxdur, hələ şübhələnirlər bu vortaliyyət necə olubdur. Xameneyi deyir ki, məmləkətin 200 qaydasında gedəcəkdir. Aha, bu bilir ki, burada hadisə baş veribdir. Məmləkətin, heç kəs bunlara diqqət eləmir axı. Ona görə məsələ buradadır ki, deyirsən ki, bu rejim ki, bir anda tökülür, İsraili 331 dənə raket ilə vurur filan filan, dünyanı qarışdırır. Nə oldu bə buradan belə 14 saat hələ süründürür məsələn, deyirsən ki, hə, burada bir məsələ var. Ki, özəlliklə, bunlar hətta onun elam eləmək. Bilirsiniz ki, mən bayaq da söylədim, başqa yerdə də ki, birinci yardımı kimdən istəyiblər? Türkiyədən. Amerikadan. Amerika. Bəli, sözçü, Amerikanın sözçü dünyaları çıxdı. Açıqcasına bunlar bizdən yardım istədilər. Sanki gələr söhbəsi. Ya sən dəfələrlə bu işi görürsən. Yəni Amerikadan demək ki, yardım istəyir. Və bu düşman işi istəmirdi. İstəyirsən bunu məhv eləyəsən, bunu öldürəsən filan. Bir çox məsələlərdə fikir ayrılığı yəni, var idi. Və, bu demək ki, dünən İsrağa gün açıqcasına özlər də qəbullədi. Gizli Amerika ilə danışıq aparırlar. Amerika ilə danışıq aparır. Gizlər, gizlər. Çoxlu çox məsələlər var da. Heç bu qara qutu ilə bağlı da açıqlama vermirlər. Yox, indi, söhbət var, hələ indiyə kimi bu boyda Tehran rejimi ki, da dünyanı tutarıq, şəsəri basar. Hələ indiyə kimi demir ki, bəyanatla biri çıxır, məsul zatlar. Nə olubdur, nə baş veribdir?
Nə baş verib? Gedibsiz da yerinə gedib olar yəni. Gedibsiz yerinə, görübsüz, dəmiri, dümiri, o nə deyəsən, uzadı vurdular, katlet elədilər, tişə-tişə elədilər o Qasım Süleymanını. İndi İran adlanan yerdə də hər kəs katletdən danışır. O, bizdə də bir dənə zat var idi, bir nə deyəsiz, müğənni idi, deydi hansı filan şeydən danışma, onun adınızı filan qoyam, təzərdəsin. Bunlar da hər kəs yazır katlet, tuturlar deyir, niyə katlet çək? Doğrudan deyirəm. Həkim durub, həkim, bir dənə tanınmış həkim. Katlet şəkli qoyub deyib belə bunun üzərində tuturlar deyir, sən Qasım Süleymanını deyirsən. Dedilər hamısı ağız-ağıza düşmüşdü ki, Qasım Süleymanı Amerika katlet elədi. İndi məsələ burdadır ki, bu günləri millət hamısı ələ salır İran adlanan yerdə. Birinci saatlardan cəmaat fişə atırdı. Qadınlar sevinirdilər ki, balalarımızın qisası alındı. Qadınlar sevinirlər ki, cəhənnəmə getdi. Nə filan deyirlər, hər yanda deyilir. Rejim də çalışır ki, onun üstünə bir dənə panik yarada. Yox və bir də xaricdəki siyasətlərdə elə qoyurlar Papeguya kimi İran xalqı, İran milləti öz rəhbərini, nə rəhbər, nə filan, harada filan, bir dənə döyür, iki dənə döyür, mallalar filan. Və Təbrizə də gətirməsi ona görə ki, Xatəm, adı nədir bu adam, fərq eləmir bir-birinə. Rəisinin uçağı gəlib Tehrandan Təbrizə, Təbrizə qonmuşdu. Təbrizdən bu bel zadına, ortalığına minib gəliblər ki, bizim sınırlar kənarına ki, orada o barajı aşmaq üçün. Oradan qayıdırdı ki, və o Təbrizdən gələndə də oranın demək ki, cümə namazının imamı, cümə imamını və oranın valini də mindiriblər ki, onu da götürüb gətiriblər özləri ilə ki, gedirdilər ki, onları qoyaq orada, oradan da minib uçağa çıxıb gedələr. Ki, gedə bilməyibdir indi, elədir. Çox maraqlıdır. Bundan sonra nə olacaq? Heç zad olmayacaq. Heç zad olmayacaq. Yəni siyasət rejim, öz yerində qalacaq. Rejimin əhvalatı o vortaletun əhvalatı kimindir. Və də düşəndən sonra da demək, dövrəsinə də fırlanır. Rejim öz içində, öz yaratdığı zibillərin içində demək ki, fırlanır. Nədir Qasım Süleymani, nə rəisi, bunlar 10 dəfədə beləncə təyyara, az təyyara düşür. Durdu demək ki, Amerikanı gözləyirdi, Amerika hücum eləyəcək, öz uçağını vırdı. Orada demək ki, Ukraynlı, Kanadalı, İsveçli, özün ikiləri öldürdü. Və dedim, ya da bunu niyə vurursunuz? Yəni demək ki, xux gələk. Hə? Ona görə də burada nə qədər... Rusiyada müharibə dövründə, bəli. Naxçıvanda öz təyyarəsi qurdu. Amma biz üzr istədik bəli. Ki, ən azından... O da bir oyun qurmaq, o da bir şey ki, qurmuşdular, bir oyun elə qurmuşdular. Elə Türkiyənin havasında, elə Rusiyanın yenə helikopteri qurmuşdu. Onda da vəziyyət gəlir. Uçağını. Bu cür təxribatlar zaman yox, zaman baxır, olur. O başqa, bu təxribatdır, amma bu tamamilə ayrı bir Azərbaycan şey. Azərbaycan dövləti, bir şey də var da, məsələ var. Deyəndə də Azərbaycanda bir iddələ tez baxırlar ki, ay da davay, nə qədər iqtidarı təriflədi filandır. Azərbaycan dövləti özəlliklə bu 4 ilin içində, bu 4 ilin içində gözəl siyasət yürüdüb də. Vortaliyyada partlatdılar, gecə başının ətrafında o partlayışı elədilər. Artıq da putay, Putin də açıqcasına deyirdi, ki, day, mən kontrol edə bilməyəm, day, Rusiyada hamı zəncir gəmirirdi, filan qoymun filan. Nə oldu? Hamısı susdu, öləni öldü. Əjdər bəy, bax, yaxşı məqama gəldik yenə. Baxın, rəisi ilə Prezident İlham Əliyev görüşür. Və burada rəisinin çox maraqlı bir ifadəsi var ki, başqalarını, yəni heç nəyə baxmayaraq biz yenə görüşdük, inkişaf edib. Bilməm, siz ümumiyyətlə siyasətçilər bir-biri ilə görüşəndə əl jestləri, əl qaydaları ilə deyirlər ki, necə olur? Mən orada bir dənə gördüyüm oldu ki, rəisi İlham Əliyev dayanmışdı, rəisi ona tərəf gəldi, görüşdü, üzündə bir sevinç işarəsi. Rəisi böyük bir İran dövlətinin prezidentidir. Nə cür olur olmağından asılı olmayaraq və münasibət orada bəlli olur. Gözlə görünəcək dərəcədə bəlli olur. Baxın, rəisi gedən kimi dərhal bu qəza baş verir. Ümumiyyətlə bu, nəyinsə xəbərdarlığı və yaxud nəyinsə bir, necə deyərlər, başlanğıcı, nəyinsə hansısa bir siyasətin orada, kim oyundan çıxarsa bu olacaqmı? Orada baxın, söhbətlərə baxın siz orada. Prezidentin də danışığına da baxın da. 40 milyon Azərbaycanda yenə deyir və bayaq da istəyirdim onları söyləyəm ki, Azərbaycan dövləti və Azərbaycan dövlət başçısı bu son 4 il içində və son illərdə çeşidli çıxışlarında, söhbətində və bir də bir şey var.
Nə cürdə desələr, deyəsən dünəni deyə bu günün prezidentin bir çıxışını mən qulağa asırdım ki, yəni gün keçdikcə bu dövlət, Azərbaycan dövləti yapılanır, güclənir və getdikcə nə qədər Tehran rejimi, Tehran dövləti yıxılmaqdadır, parçalanmaqdadır, dağılmaqdadır öz içindən və hesab eləyin ki, hesab eləyin. Dünən gecə mən bir dənə uçağa minmişdim, Azərbaycanın Azalın uçağına minirsən. Yəni bu gün gedib baxırsan, görürsən ki, Azərbaycanda bu texnikanı, bu imkanları, yəni dünyanın hər yanına. Siz bilirsiniz ki, Tehran rejiminin bütün uçaqlarının çoxu sıradan çıxıb, sıradan çıxıbdı və bunların demək ki, zapsas deyirsiniz, qitə deyirsiniz, tikələrdir. Bunlar da sanksiyalar filan, amma bunlar üçün onları qaldırır. Elə bu vortaliotun da tarixi çoxdan keçibdir. İşi nə deyilsə, o işləmə fəzadı bitibdir. Amma məsələ budur, Tehran rejiminin özünün zad məsrəf tarixi bitibdir. Bitibdir, bu rejimin dövrü qutarıbdır. Yəni, bu günləri Azərbaycanda, yəni bu günləri ay gəlibdir, demək bunun texniki tərəfindəyət, ayə, Vortaliot bizim tərəfdə oturmayıb ki, onların öz toprağında oturub, adam da gəlib, keçib, piyana salam eləyib, xudahafiz. Başqa bir şey yoxdur ki, burada. Hər halda, yəni onlar qurtdalayırlar ki, hər zaman dövlətləri də, millətləri də xaric ölkələri boşlu salarlar. Boşlu salarlar ki, şübhəli aldı. Sovet dönəmində belə idi, Stalin dönəmində də belə olublar. Hə, sən belə, sən əksini sabit elə. Sən mən nə sabit eləm, sən bir qərədi yağırsan, mən nə əksini sabit eləyəm. Tehran rejimində budur həməşə. Hələ, hamı mənə qarşı casusdur, hamı mənə qarşı filan filandır, əksini sabit elə. Və hər nə olmuş olsun, başı nə deyib, altını çizib deyirəm. Azərbaycan dövlətindən və bu Azərbaycanda, bu türk millətindən bu rejim əl çəkəsi dəyir. Ona görə ki, 40 milyon orada, hər neçə desinlər desinlər, orada o millət və başqa millətlərdə və orada olan başqa etniklərdə, hətta farsların bir hissəsi də. Onlar da demək ki, deyirlər ki, bundan canımız qutarsın. Deyirlər ki, bu rejim... Ümumiyyətlə, danışırlar ki, İranı 3 hissəyə bölmək planı var, yəni dünya güclərinə. Yəni, bu nə dərəcədə realdır, mümkündür mü? Bu parçalanan Və bu parçalanma baxın, Azərbaycanın xeyrinədir, yoxsa ziyanına? Bizim xeyrimizədir. Bizim xeyrimizədir. Azərbaycanın xeyrinədir. Bu 100, ən azı 100 sənə içində biz bunlardan nə xeyir görmüşük? Nə görmüşük? Biz dövlət qapı aparıblar, ondan sonra bu milləti... Bir vaxtlar da deyirdilər ki, SSR-i dağılmayacaq. Nə danışırsınız? Bu, böyük bir imperiyada dağılması mümkün deyil. Mən sizdən bir şey soruşum. Amma Qarbaçov da həmin o bilirik ki, hansı qüvvələrin adamıydı. Yox, onun hesabına başlayırdı bu proses. Məsələ budur ki, dağılırdı, dağılmırdı. Azərbaycandır, Türkmənistan, Qazaxıstan və Baltikani ölkələr, Ukrayna nə gündəydilər? Hansı gündəydilər? Dünyadan təcrid olub, bir dənə də zəhsə ki, böyük Rusiya, böyük vətən. Amma düzünün. Heç bir zaman öz amma, könüllü amma, olmayıb, axı bu birlik. Və indi də siz baxın görün ki, bu günləri Azərbaycan dövləti, nə qədər desələr ki, çiğdi filan, Azərbaycan dövlətinin varlığı, bayaq söylədim, prezidentin günləri bir söhbətinə qulaq asırdım. Yəni, Azərbaycan gün keçdikcə möhkəmləşir, inkişaf edir və az zaman içində, hani bu hayşu nə oldu? Biləyiz nə idi? Bir zamanlar mən radioyu asırdım, televizyonu asırdım, deyidi. Bəli, Müdafiə Nazirliyinin raportuyla dünən gecə ermənilər 330 yerdə ateşkəsi pozublar, bizdən də əsgərlərimizin biri ölüb. Mənə hər gün deyəcək, bu radioyla hər gün eyni xəbəri deyəcək, nə qədər bunlar ateşkəsi pozacaqlar, nə qədər bizim üçün yaralayıb öldürəcəklər və filan. Hani? Bitti. Ay Rus gələcək, Ruslar xux gələcək, hani? Bitti, bu tarihdə getdi. Yəni, dövlət bir tavır qoyub filan, indi başlayıb, biri dəyindir, hər ölkələrdə var, İsveçdə də, Avropada vardı. Millətlər, nəvay müxalifəti var, pardı. Amma dövlət kimin, deyirsən ki, bu dövlət toxtaqlıqla dayanıb və keçdiyi zəndə möhkəmləşir, sınırlar. Çox gözəl, indi... Əşər bəy, çox gözəl, amma daxildə də o qədər problem əlbəttə, var ki, yəni onlar əlbəttə. Da əlbəttə, biz durduq onu inkar elədik. Harada biz arzu olunan ki... dövlət səviyyəsindən gəlib çatmalıdır. Amma arzu eləməlidir ki, Azərbaycanda... İndi məsələ budur ki, başqaları gətirib Azərbaycana öz dərdlərini yük eləməsinlər. Tehran rejimi Azərbaycanın güneyindəki türklərdən qorxur. O birisi millətlər də deyirlər ki, bizi də özün qurtararkən bizi də qurtaracaq Azərbaycan. Azərbaycan qurtardı, biz də demək ki, qurtaracaq. Nə cür qurtarırlar? Orada hamı azadlıqları uğrunda, bağımsızlıq uğrunda savaş aparırlar. Azərbaycanın güneyində də hətta bizim öz dövlətlərimiz belə, hansı səbəblərdən qəbul etməsələr belə, hətta bəzi adamlar Amerikanın kimsənin oyununa gəlsə belə,
Azərbaycanın güneyində Azərbaycan türkləri bu rejimə qarşı, bunun dövlətinə və rejiminə qarşı, hər ikisinə qarşı mücadilə aparır. Azərbaycandan bu Fars dövlətinin iyisini, cinsini və mollasını da. Bu molla yaxsıdırsa gəl, götür, get. Məsələn, bayaqları bir televizyonda biri söhbət eləyirdi Türkiyədən ki, yox, millətin dini inancı, day cəmaat orada kafir olmayıb, amma bu dinə, bu məhzəbə inanmır day. İnanmır day. Odur ki, Prezident İlham Əliyevin ki, 100 dəfə də mən deyirəm, hamı da deyir, nə qədər deyir. Çıxıb deyəndə ki, sekularçılığı davam etdirəcəyəm, dünyəviçiliyi İran adlanan yerdə, Farsın özü də, başqa millətlər də, hamısı da, hə, sizə demokrasi gətirəcək, sizə sekularizmi gətirəcək, deyir, sən niyə gətirəsən? Sən niyə gətirəsən? Bu dünyəviçiliyi yaxud 110 il bundan qabaq bizim millətimiz qoyub. Elə şeylər təbii getməlidir, təbii proses nəticəsində. İndi onu deyəndə biz deyirik ki, mənə Fars niyə sekular gətirir? Hə, mənə demək ki, Amerika gətirir, mənə gələk Amerika gətirir azadı, adı nədir, demokrasini və insan haqlarını filanı. Bu millət özü qoyacaq, bu millət demokrasi nədir? Parlamanın... İmkan versələr biz hər şeyi yəni. İmkan, bizim ona görə də, ona görə də bizimkilər birinci zatda, yəni istəyirlər ki, yəni biz də Azərbaycanlılar sən otur burada, 30 ildə elə burada bu millət oturub gözləyirdi. Hər nəyə də deyirdilər. Amma bu millət demək ki, o dəmir yumruq, dəmir yumruq, dəmir yumruqdur da. Dəmir yumruq çıxandan sonra para da cibində millət də istədi. Kimsə qoydu savaşdan qaçdı mı? Qaçmadı ki, hamı getdi və savaşdı və indi bu günlərdə hayhuy çıxardılar ki, yox, bəlkə orada kimsəyə pul verib. Hə, pul veriblər, əcəb eləyiblər. O zat gəldi, adı nədir, Bilarusun ki, gəldi, dedi ki, ay, ermənilər dedi 5, ermənilər dedi 5, 10 milyar, 5 milyar dedi, gəl verim, dedi, 10 milyard istəyirik. Dedi, almadı onu, geri alırdı onu 5 milyardı, yığılıb çıxıb gedirdiniz orada, özə xəç deyirdiniz, özə avadırıq edirdiniz də. Tamahorluq eləyərsən, dalıca tüəş gələr, güllə gələr. Amma İran adlanan yerdə 10 dəfə rəisi, 10 dəfə Xameneyi, küllü burada qırılsa belə, aynən daha İran adlanan yerdə başqa etnik gələcək Azərbaycanların başında duracaq. 5-6 dənə də Azərbaycanlı zavallını alacaq yanına. Deyəcək, bəda istəyirsə, baba da sənin içindən biz sağlamışıq da yanımızda. Ay, da demək ki, xeyr, elə söhbət yoxdur. Bu Azərbaycanın güneyi də bu millət bağımsızlıq qoyubdur. Bunu Ərəb də qoyubdur. Bunu demək ki, başqa millətlər də, o siz deyirsə, 3 yerə yox, çox vaxt deyirdilər, 10 yerə parçalanacaq. Lap yaxşı, parçalansın, hərə gedər öz taleyini təyin edər. Yoxsa gələcəksən 21-ci əsrdə bir dənə mallacıqaz, terroristi, adam öldürəni, cinayətkarı soğacaqlar sənin boğazına və dünya ilə savaşdasan sən. Dünyaya demək ki, hədə gəlirlər bunlar. Ona görə də bizim bizə görə o Türkiyədə nə deyirlər? Ölüb-ölüb özləri bilərlər. Ölünün də dalınca danışmaq bizə yaramaz. Amma cinayətkar o dünyaya da getsə, hər yanda yaşasa, uzaya da getsə, yine cinayətkardır, teröristdir, adam öldürəndir. Cavabını versin də. Ya burada versin, ya getsin Allaha cavabını versin. Çox sağ olun. Təşəkkür edirəm. Təşəkkür eləyirəm, Müslər bəy. Çox maraqlı bir müsahibə oldu.